Naxçıvanda yaşayış binasında yanğın baş verib. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən Muğan TV-yə məlumat verilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Naxçıvan şəhəri İstiqlal küçəsi bina 75 mənzil 46-da yanğının baş verməsi barədə məlumat daxil olub. Dərhal əraziyə Naxçıvan şəhər dövlət yanğından mühafizə hissəsinin qüvvələri cəlb edilib. Yanğın söndürülüb, xəsarət alan yoxdur.